Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni məlumatı təqdim edirik. Xırdavan şəhərinin tam mərkəzində qazlı qubçalı bir binada. Heydər Parkının tam qarşısında yerləşir. Burada belə bir sanitar qovşaq var. Burada belə bir detski otaq nəzərdə tutulub və detski eləmək istəməyən nəsə belə bir balaca otaq yaradıblar. Burada belə bir başqa yataq otağı var. Burada ise böyle bir konak otağı var. Burada ise böyle bir mətbəx yığılıb. Qiyməti 71 bin manata satışa çıxıbdı. Xırdavan şəhərinin tam mərkəzində qazlı qubçalı bir binada. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində. Burada isə belə bir balkonu var. Gördüyünüz kimi tam mərkəzdə yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.